Bismillahirrahmanirrahim. Biz insanlara Allah çəkilən əziyyətin miqdarında savab və əvəz verir. Gördüyümüz hər hansı gözəl bir iş, nə qədər çətin və ağır iş olarsa, Allah ona görə də bizlərə daha çox savab və əvəz verir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurmuşdur. Salih əməllərin ən yaxşısı onların ən çətinidir. Əli əleyhissalam isə çətin və ağır işlər barəsində buyurmuşdur. Əməl və işlərin ən yaxşısı öz nəfsini onun yerinə yetirilməsinə məcbur etdiyin işdir. Allah özü bizlərə kömək olsun inşallah.